Assalamu alaikum, hürmetli yıldaşlar. Bugünkü günde Respublikamızda değerli berçe ictimai iqtisadi rivojlanış sahalarda cedel suratla bilen islahatlar əməlge açılmaqda. Şular Katar'da Ali təlim tizimi daxam təlim sifatını açırır. Bugünkü günde rakabat bardaş sifatlı kadrlarını təyirlaş bu içəxam salmaqlı işler əməlge açılmaqda. Şular Katar'da Ali təlim tiziminde oku cərəyanını kredit modul tizimi əsasında təşkil kılıç boyunca alıp parlayatken işler ham dikkatke saza vardır. Cümleden devletimiz rahbarı tamamdan 2019 yıl 8. oktyabrda Özbekistan Respublikası Ali təlim tizimini 2030 yıl geçe rivajlantırış konsepsiyasını tasdiqlaş doğrusudaki fermanı əsasında Özbekistan Respublikası Ali təlim müəssisələrdə baskışma baskıç kredit modul tizimi cari kılınıp gelmaqdır. Ürgənc Dövlət Universiteti misal dağladıgən bolsaq, universitetimiz 2020-2021 oku ilindən başlayıp, birinci kursdan başlayıp baskışma baskıç mənə şu yəngi kredit modul tizimiyə ötdü. Bugünkü gündə bizə də bakalavriyyatını 4-tə baskıçı və magistraturanın 2-tə baskıçı toluq kredit modul tizimi əsasında oxu fəaliyyəti təşkil qılınan. Kredit modul tizimi dünyada keng tarqalgan və cahan təcrübəsində ali təlim cərəyanlarını cədəlləşdiriş və təlim sifətini aşırır. Tələbələrə müstaqillik veriş, onları müstaqil təlim kamrağını keng getirir və ən əsasisi tələbələrdə akademik mobillik imkaniyyətlərini kengaytirish, təlim cərəyanını təşkil qılışda şəffaflıqını təminləş və umumən oku cərəyanını tələbəni ehtiyaclarına və qızıqışlarına yönəltiriş maqsadı da təşkil qılınan tizim. Əgər bunu tarixiyə nəzər təşlədiyən bolsaq, ilk bar kredit tizimi, kredit saatlar düşüncəsi, demək 19-cu əsr axırlarda Amerika Qoşmaş Ştatlar, Harvard Universitetində demek ameliyatka tətbiq kılıngan və astasekin bu tizim dəstəb Amerika Qoşma Ştatlarda keyin deyərli bərçə rivajlanan dövlətlərdə tətbiq kılındı. Özbekistan Respublikası da Ali təlim müəssisələrinin oku cərəyanını kredit modul tizimiyə ötkəziliş ham tələbələrə müstakil təlim alış imkaniyyətini və əlbəttə onların oku fəaliyyətini doğru və səmərəli təşkil qılışa xizmət qıladı. Düşüncələr izahıya etibar verədiyən olsaq, kredit deyəndə tələbə tamamından müəyyən bir fənlə, ya ki fənlər məcmuasını özləşdiriş üçün sərf qılınadigən vaxt xacmi nəzər tutuladı. Modul deyəndə bir ya ki bir neçə fənlərinin cəmlənməsi olub, onlar demək dərsinin başlanışıdan, oku məşğulatlarının birinci dərsindən ta axırı geçə bulunan dəvrini və şu dəvr davamında tələbə və oxuducunun həmkarlığı da əməlgə aşırıladığın bərçə türdəki işlərini nəzərdə tutadı. İndi kredit modul tizimi Özbekistan Respublikası Ali Təlim müəssisələrdə ECTS, yəni European Credit Transfer and Accumulation Systems tizimi əsasında onların əsasi demək baş tamayilləri nəyizi də təşkil qılınan və bu əlbəttə bir cizəməz, çünki kredit modul tizimini cari qılınışı bizən yaşlarımızga, tələbələrimizga şu akademik mobillik imkaniyyətlərini keng getirir. Nə fəqat Respublika içi də, bəlkə bütün caxanda, xüsusən Evropa məmləkətləri, Balonya, Cərəyanga qosulgan dəvlətlər bilən tələbələr akademik almaşığını təşkil qılış üçün cüdəyəm kulay. Çünki mənə şu oku cərəyanını təşkil qılış şəkli aynən şu Evropadakı kredit transfer tizimi əndazaları nəgizidə alıb barılmaqdır. İndi bizə də universitetdə bugünkü gündə tələbələr sanı 29 minlə aşdı. Şularını deyərli 16 minə ziyadı bu gündüzgi təlim şəklidəki tələbələr. Və
Ve bu kredit modul tizimini cari kılınışı bugünkü gündə Respublikanın içində ham ali təlim müəssisələr ara akademik mobillikni aşırışka xizmət qıladı. Hər yili, hər semestrdə Respublikanın türlü ali təlim müəssisələrə, Urganç Dövlət Universitetinə bir semestrdə semestrə ya ki bir oku yiligə və əksincə bizəni universitet tələbələri başqa yetəkçi, turdaş ali təlim müəssisələrdə aynən şu bir semestr ya ki toluq oku yili davamında öz yönəlişigə mas yönəlişdə okuşunu davam qıldırış, o yerdəki professor oxutucularını məruzələrdə qatnaşır və əlbəttə özünüz sahası boyunca şu kəsbi bilimlərini, dünya qarşını kengəyətirişə xizmət qıladı. Şu bilən bir qatarda bu tizim bizəni tələbələrini Avropa məmləkətləri, Amerika Qoşma Ştatları və başqa bir qatar dövlətlərini nüfuzlu universitetlərdə demək akademik almaşını dəsturlarda iştirak qılış üçün yenə bir qoşumça imkaniyyətlər yaratmaqdır. Kredit modul tizimini yenə bir əvzəl tamalları və onu bugünkü gündə şu ali təlim tizimindəki islahatlarına kömək verədigən tərəfi aynən yerdə tələbəni müstakil işini əməlgə açırış imkaniyyətlərini kengəyətirir və onu müstakil rəvişdə fəllərini tənləş, özünü ehtiyacı, kəsbi yönəlgəliyin nöqtəyi nəzərdən o ya ki bu fəlli tələb özünü, yəni tələbəni şəxsi təlim trayektoriyası şəkilləndirir və birinci kursda əməl açırladı bu. Mən şu şəxsi təlim trayektoriyası davamında bakalavriyyatda mənə 4 il boladigan bolsa 240 da kredit toplanadı. Yəni hər bir oku ilə 60 da kredit, yəni bir semestrə 30 da kreditdən toğru gələdi. Və demək magistratura basqıcıda 2 illik okuş davamında 120 da kredit, yəni verdim şu hər oku ilə 60 da kreditdən hər bir semestrə 30 da kreditdən toğru gələdi. Ana şu tələbənin şəxsi təlim trayektoriyası onun akademik güruh rəhbəri məsləhəti bilən şəkilləndirilib. Tələbə özünü ehtiyaclardan kilib çıxan halda o yaşaydığın hududda iş verucilərinin tələblərini ya ki mehnət bazardakı şəraitini, vəziyyətini öyrənən halda o ya ki bu fənlərini əsasən tələb fənlərini özünü müstakil rəvişdə tənləşi və onların özləşdirişini, basqışma basqışlığını tənləşə imkan verədi. Və umma ağiyyəndə bu əlbəttə, birinci növbəttə mən şu imkaniyyətlərini ilgili üçərliqi, onların maslaş üçərliqi, bir də tələbəni, aynən özünü bir aldıya qoyan təlimi maqsadlardan kilib çıxan halda bu oxu üzərəyənin təşkil kılmışını nəzərdə tutadı. Mən şu universitetdə hazırki gündə bu oku ildən başlayıb bir qatar məmuri islahatlar həm əməlgə açırıldı. Bunlar həm aynən şu kredit modul tizimini yenə də demək kengəyətiriş, onun imkaniyyətlərini kengəyətiriş nöqtəyi nəzərdən əməlgə açırılmaqda. Xüsusən mənə bugünkü gündə registrator ofisi təşkil kılıngan, indi adi kılıb aytkəndə bu özgə yaraşa bir yagana dərçə prinsipləri əsasında təşkil qınadı. Bu yerdə tələbələr qaysı fakültetdə bu oxuşdan qatdi nəzər, əki qanday təlim şəklidə oxuşdan qatdi nəzər, bəlkə müəmmaları bu üçə şu yergə müraciət qılıb, şu yerini özü də kərəkli xüccətlərini alış, məsələn, hər xil məlumatlamara, ya ki buyruqlardan köçürmələ, ya ki aytəlik kontrakt tölərlərini düşkən düşmə gəlligi və başqa məsələlər boyunca bir vasitə müraciət qılıb, şu özünü müraciəti boyunca məsələsinin yeçimi tezkar rəvişdə demək əməl gəşirladı. Bu məmuri islahatlar xan deyərli bütün ali təlim tizimidə, dəvlət ali təlim müəssisələrdə hazır gündə əməl gəşirilmaqda Gənc Dəvlət Universiteti misalda alədiyən bozaq, bu yəngi təşkil qılıngən registrator ofisi bizə də 3-də binada demək
faaliyetini başladı. Bu yeni kurulgan okul binamız esası demek üniversitet hududu da esası kampusta yine bittesi teknika fakülteti binası da ve üçüncüsü bu kimya ve teknolojiyel fakülteti binası da şu yerde tahsil alırken talebeler için teşhir kılınken. Biz öyleyiz ki bana şu imkaniyatlar, bana şu emelde aşırılırken islahatlar neticesi de elbette bize tayarlat keliyatken kadrlar bizden vilayetimizini, respublikamızını zarur bugün şu derecede rakabet berdar, bilimli, müstakil fikirler biledigen, öz aldığı bir maksatını koyup şunga erişe aladigen zamanavi mutaxassislarni tayyorlashga yordam beradi.